Bel ağrılarının profilaktikası ilə məşğul olmaq üçün ilk öncə bilməliyik ki, bel ağrısının səbəbi nədir? Bel ağrıları çox müxtəlif səbəblərdən baş verə bilər. Bunların ən geniş yayılmışları bel nahiyəsində olan əzəllərin bir tərəfli və yaxud iki tərəfli gərginliyi, oma qalça oynağında baş verən deformasiyalar, artrozlar, omanın fleksiyada və yaxud ekstensiyada, yəni bir hərəkətinin pozulması, ekstensiyada ilişib qalması, çanağın torsiyası, fəqərəsi disklərin deformasiyası və fasit oynaqların artrozları bu ağrılara səbəb ola bilər. Bunlardan qaçınmaq üçün nə etmək lazımdır? İlk öncə pasiv həyat tərzi, oturaq həyat tərzi keçirən insanlar öz həyat tərzlərini dəyişərək aktiv həyat tərzinə keçməlidirlər. Oturaq həyat tərzində oturan insan, oturmaq məcburiyyətində olan insanlara daha düzgün oturuş qaydalarına riayət etməklə bundan qaçınmaq mümkündür. Belə ki, düzgün oturmaq üçün hər iki oturaq sümüyü eyni anda oturacağa toxunmalıdır. Bir tərəfli oturan insanlarda təsəvvürləyin ki, bir tərəf bir oturaq qabarıq sümüyü oturacağa dəyməklə, digəri havada qaldıqda artıq omaqalça oynağında da torsiya baş verir, çanağın torsiyası nəticəsində, yəni burulması nəticəsində çanaq əyriliyi, sonradan isə beldə deformasiyalar baş verə bilir ki, bu da ikincili bel ağrılarına gətirib çıxarır və yaxud da ki, ayağını ayağın üstünə keçirib oturmağa adət eləmiş insanlarda bu hallar baş verə bilir ki, bu cür insanlar əsasən bir ayağını digərinin üzərinə keçirdikdə rahat əyləşirlər, digər ayağını keçirməyə çətinlik çəkirlər. Bu da artıq çanaqda torsiyanın baş verməsinin göstəricilərindən biridir. Sonradan oturmaq qaydasına düzgün riayət etmədikdə, stulun önündə oturub arxaya tərəf sökəndikdə, oma bir tərəfli qaydada bükülmüş vəziyyətdə qalır və öz hərəkət mexanizmini itirir, fiksasiya olur. Bu da sonradan bel fəqərlərində, bel nahiyəsində ikincili ağrılara və lardozun düzləşməsinə, yəni normal halda beldə içəriyə batıq şəkildə olmalıdır, amma omanın deməli, bir vəziyyətdə qalması nəticəsində lardoz düzləşir və bu da sonradan ağrılara səbəb ola bilir. Bunlardan necə qaçınmaq lazımdır? Düzgün oturuş qaydasına riayət etmək, arada bir heç olmasa saatda bir dəfə 3-5 dəqiqəlik deməli, elastik, gimnastik hərəkətləri etmək və səhər, axşam elastik hərəkətləri, onurğanın elastik hərəkətlərini və gimnastik hərəkətlərini etməklə bu ağrılardan nəinki qaçınmaq, hətta kiçik baş vermiş problemin həllinə belə nail olmaq mümkündür.